Başa bilmirəm, təəssüf. Pasportları dəyişməmişəm, bir Salam. qalmışam. Değerli həmvətənlər, Azad Sözün hörmətli izləyiciləri, bugün bizim canlı efirin qonağı jurnalist Sevinc Osman qızıdır. Sevinc xanım, xoş gördük. Hoş gördük sizi Tural Bey. Değerli həmvətənlər, biz bugün canlı efirdə İlham Əliyevin Azad Mediyaya qarşı niyə bu qədər dözümsüz olması barədə danışacağıq. Bu mövzuya toxunmağa da səbəb son günlər həm Sevinc Osman qızıya qarşı hökumətin hakerləri tərəfindən təxribatın olması, eyni zamanda da son günlərdə Azad Sözün Azərbaycanda əməkdaşlıq etdiyi bir jurnalistə Sevinc Sadıqovaya qarşı Azərbaycan polisinin zorakılıq nümayiş etdirməsidir. Sevinc xanım, elə başlayaq sizin son günlər Real televiziyasında Mirşahirin efirində sizin və jurnalist həmkarınız Çingiz Sultan Soyla olan yazışmanızı gördük. Hansı ki qəbahətli bir cümlələr işlənmir orada. Sadəcə siz öz jurnalist həmkarınızla elə peşə sahəsində söhbət edirsiniz, daha doğrusu mesajlaşırsınız. Siz öz çıxışınızda bildirdiniz ki, bu hökumətin xakirləri tərəfindən sosial mediaya bir baskıdır. Yəni azad media təmsilçilərinin sosial şəbəkələrdəki hesablarına bir baskıdır. Bunu necə qiymətləndirirsiniz? Doğrudan da mı bu xaker hücumudumu, yoxsa başqa təfərrüatları da var? Mümkünsə bildiklərinizi Azad Sözün izləyiciləri üçün də bölüşərdiniz. Daha sonra biz ümumiyyətlə İlham Əliyevin hökumətinin azad mediyaya qarşı münasibətini müzakirə edəcəyik. Buyurun, Sevinc xanım. Təşəkkür edirəm Tural bəy. Bilirsiniz, əgər siz öz həmkarınızla söhbət eləyirsinizsə və öz işlərinizi müzakirə eləyirsinizsə və birdən-birə dövlətin televiziyası, biz bilirik ki, Azərbaycanda dövlətin olmayan televiziya yoxdur, yəni müstəqil televiziya yoxdur, bütün televiziyalar iqtidarın nəzarəti altındadır və əgər iqtidar televiziyası sizin öz həmkarınızla söhbətinizi yayınmırsa, əlbəttə ki, siz düşünürsünüz ki, nə baş verir, deyilmi? Və əlbəttə bu söhbətin mən fikir verirəm ki, sosial şəbəkələrdə müzakirə obyekti, o söhbətin içərisində deyilənlər yox, çünki orada heç söhbətin içərisində bir şey də yox idi. Amma əsas bu lent yazısının, əgər bu lent yazısı, əgər bu yazıdırsa, əgər bu canlı söhbətdən götürülmüşdürsə, əgər bu montajdırsa, onun iqtidarın əlinə necə keçməsidir, hansı üsulla onu əldə etməsidir. Və heç şübhəsiz ki, burada biz jurnalistlərdən biri əgər Amerika Birləşmiş Ştatlarındadırsa, biri Almaniyadadırsa və mən hər halda özümə görə deyə bilərəm ki, təhlükəsizliyi nəzərə alan, bununla hesablaşan, sosial şəbəkədə illərlə olan, yəni təcrübəli bir şəxsin əgər hansısa bir yazısı ələ keçirilirsə, səsi ələ keçirilirsə, əlbəttə ki, bu düşünməyə imkan verir ki, bunun arxasında hansısa bir həvəskar yox, hansısa bir naşı yox, hansısa bir əməliyyat həyata keçirilməkdədir. Biz bundan əvvəl də buna bənzər hücumları görmüşük ki, mənim televiziyanın canlı yayınına müdaxilə edilirdi, kəsilirdi, dəfələrlə izləyicilər də bunu şahid olublar. Bundan əvvəl biz görmüşük ki, cəmi 1-2 həftə əvvəl Photoshopda özləri bir sənəd hazırlayırlar və daha sonra mənim imzam oğurlanır və iddia olunur ki, güya bu mənim Florida ştatında neçə yüz min dollara aldığım bir villanın güya ki, müqaviləsidir. Yəni, burada biz bir dəst xətti görməkdəyik və biz əgər bu əməllərin kimlər tərəfindən və necə həyata keçirilməsini göz önünə alsa, burada görünən odur ki, bu mütəşəkkil surətdə aparılmaqda olan hansısa bir əməliyyatdır. Görünür bir tapşırıq verilibdir və bu tapşırılıq yəqin ki ən yüksək səviyyədə verilibdir, İlham Əliyev səviyyəsində verilibdir və müxtəlif orqanlar, qurumlar iş gördüklərini üzə çıxarmağa çalışırlar. Mən bu yazını belə dəyərləndirərdim. Mən çünki bu yazının özündə bir şey yoxdur və siz düşünürsünüz ki, əgər burada xəfiyyə iştirak edirsə, casusluq orqanları, xidmət orqanları iştirak edirsə, nəyə görə bundan yaxşı bir şey üzə çıxara bilmirlər? Bu da yaxşı sualdır. Görünür, üzə çıxarılası bir şey olmayıbdır və bu söhbətin özünün bir aydan çox keçməsini nəzərə alsaq, görünür ki, bütün bu müddət ərzində hər halda izləmə aparılıb, dinləmə aparılıb, bütün o mesajlar nəzərdə keçirilib və bundan yaxşı sadəcə o keçini tapa bilməyib.
ki, biz orada YouTube'un monetizasiyasını müzakirə edirik ki, kimsə bəlkə gələcəkdə grant üçün müraciət edilməsini müzakirə edirik. Mən elə gəlir ki, bu hansısa bir rəqabət mexanizmidir ki, müxtəlif orqanlara tapşırıqlar verilib ki, siz bu kanalları izləyin, hansısa kompromat üzə çıxarın və bu kompromatlar olmayanda onlar vaxtaşırı özləri əldə nələrsə etməyə məcbur olurlar. Yəni, əgər Yeni Müsavat qəzeti Photoshop-da mənim müqabiləmi yığdırırsa, bu özü çarəsizlikdən xəbər verir ki, yəni olsaydı yəqin ki, olanı çıxarardılar və Photoshop-da yığmağa ehtiyac olmazdı. Yaxud bu yazıda yəqin ki, mən bilirəm ki, məsəl üçün Real TV istərdi ki, yaxud onun arxasında dayanırlar, istəyərlər ki, hansısa bir yağlı kompromat çıxarsınlar ki, mən nə bilim, hansısa xidmət orqanı ilə söhbət edirəm. Olsun da, siz madam əgər dinləyirsinizsə mənim bu telefonumu, orada olsun da, əvvəllər yazırlar ki, Ruslar xidmət orqanı ilə danışıram, amerikanların xidməti. Bəs nəyə görə onları çıxara bilmirsiniz? Nəyə görə bir dənə telefon zəngi olunur ki, mən xidmət orqanlarından işləyirəm? Məlum olur ki, öz həmkarımla işləyirəm və ona başa salıram ki, sən YouTube-da kanal aç ki, mənim kimi sənə də kanalın ola bilər, sən də onu böyüdə bilərsən, sən də özünə auditoriya yığa bilərsən. Yəni, bu tamamilə insani bir münasibətlərdir. Mən əmirəm ki, Turan bəy, siz də bunu eləyirsiniz, siz də öz yoldaşınızı başa salırsınız ki, bunu auditoriya yığmaq lazımdır və s. Yəni, bütün bunlar bir tərəfdə mütəşəkkilliyin göstəricisidir. Yəni, tapşırıq var və bu tapşırığı yerinə yetirmək lazımdır. Lazımdır. Və bunu yerinə yetirməkdən ötürü hansısa orqanlar səfərbər olunub, biz onların adlarını çəkə bilərik ki, burada Real televiziyası işləyir, burada Yeni Müsavat, burada demək olar ki, hər gün hansısa o qəzetlərdə yazılar, qara yaxma, çirkab atma kampaniyası aparılmaqdadır. Amma eyni zamanda onlar biraz da uzağa gedərək öz kartlarını açırlar ki, bu sadəcə olaraq çirkab kampaniyası deyildir, burada artıq hansısa xəfiyyə orqanlar, hansısa xidmət orqanları da iştirak edir ki, onlar bizi izləyirlər, bizim səsimizi dinləyirlər, telefonumuz qulaq asırlar, bizim sosial şəbəkələrimizdəki profillərimizi yarmağa cəhd göstərirlər. Qeyd etdiniz, Real, Yeni Müsavat və digərlər, bunlar media orqanlardır və həmçinin qeyd edirsiniz ki, xəfiyyə orqanları da. Burada hansı dövlət orqanları xidmət göstərə bilər? Daxili İşlər Nazirliyinin, Dövlət Təhlükəsizlik Xidmətinin, necə düşünürsünüz? Mən düşünürəm ki, burada tapşırılıq bir yox, bir neçə orqanlara verilibdir və ona görə də onlar öz aralarında ola bilsin ki, rəqabət aparmış ola bilirlər. Yəni, ona görə ki, biz bilirik ki, Azərbaycandakı bu adını sadaladığımız mətbuat orqanları hansısa hərəsi bir dövlət orqanına bağlı təşkilatlardır, yəni pulu onlardan alan təşkilatlardır. Məsələn, xatırlatma edim ki, bu təxminən bir həftə əvvəl Prezidentin sərəncamı ilə Real Televiziyasının rəhbəri Mir Şahin Dövlət Təhlükəsizlik Xidmətinin xüsusi ordeni ilə mükafatlandırılıbdır. Və bu bizə bilirsiniz mi, kitablar danışır. Bu o qədər böyük mətləblərdən xəbər verir ki, siz təsəvvür edə bilirsiniz mi ki, ümumiyyətlə hansısa bir ölkədə Dövlət Təhlükəsizlik Xidməti jurnalistə medal versin. Yəni, bilirsiniz, bir var ki, bunu gizli surətdə mükafatlandırmaq, mən əminəm ki, bu illər uzun baş vermişdir, mükafatlandırırlar da, pullar da verirlər. Bir də var ki, artıq o səviyyə gəlib çatır ki, onlar bunu ictimailəşdirməkdən də xəcalət də çəkmirlər. Yəni, utanmırlar da. Bir var ki, gizli agent, bir də var ki, açıq agent. Yəni, indi çox mətləblər üzə çıxır ki, necə oldu ümumiyyətlə, aynı televiziyası bağlandı? Orada Mir Şahinin rolu nədən ibarət idi? Kim idi onda arxasında və rəhbərin arxasında danışıqlar aparan? Necə oldu ki, o təşkilat bağlandı, onun yerinə bu gətirildi və bu şəxs ora rəhbər oldu və indi gedib DTX-dan medal alır? Yəni, bilirsiniz, bu o qədər... Xatırlatmaq istəyirəm, adam ki, toxundunuz siz, yadıma 92 ya 93-cü il idi, siz daha yaxşı xatırlayarsınız. Aynis televiziyası müvəqqəti olaraq bağlanmışdı mı, ya hansısa bir maniyalar var idi Prezident Əbülfəz Elçibəyin vaxtında və Mir Şahin həmən vaxtı bildiyim qədərlə acıl aksiyası keçirmişdi buna qarşı. Amma Aynis televiziyası bağlananda səsini çıxarmadı, acıl aksiyası tərəfə heç bir şey etmədi. Əslində, nə istə siz dediyiniz kimi, hansısa danışıqlardan sonra yeni bir televiziyanın açılması xəbəri yayıldı. Yayıldı və o xəbər yayılanda mən yəni ilk gündən bunu dedim ki, bu əsla ANS deyildir, heç kəs çaşmasın, heç kəs səhv salmasın, burada hətta eyni simalarda siz görə bilərsiniz, amma bu əsla ANS olmayacaqdır və üstündən bir il keçir və siz özünüz görürsünüz ki, bu televiziya elə doğrudan hansı məqsədlər üçün yaradılmışdı, yəni bizim təxminlərimiz əslində doğru çıxdı Tural və biz sizlə də söhbət edirdik, biz Qənimət bəylə də söhbət edirdik, digər blogerlərlə və mən deyirdim onda, deyirdim ki, bu televiziya bizdən ötürü açılır, yəni bunu xəbəriniz olsun, onun məqsədi, kontr məqsədi, yəni bizə qarşı
hansısa bizim bizi neytrallaşdırmaq öz aləmlərində məqsəd ilə güdülür. Və siz özünüz də görürsünüz ki, bu şəxslər, bu pulsuz verilən bu texnologiya, avadanlıq nədən ötürü verilib də və necə olur ki, Milli Televiziya Şurası ümumiyyətlə bu cinayətləri görmür, o görmür ki, bu televiziyanın efirindən söyüşlər yağdırılmaqdadır. O, hər şeyin ki, həmin o bir ifadəyə görə o aynə televiziyasını gəlib bağlayan bir şəxsdir. Və bu şəxs amma birdən-birə heç nə görmür ki, burada cinayət yağdırılır, görmür ki, burada şərəf və ləyaqətin təhqir olunması baş verir, özəl həyata müdaxilə baş verir. Bütün bunlar onun göstəricisidir ki, bu televiziya elə öz komanda, hakimiyyət komandasının yaratmış olduğu bir proyektdir, bir layihədir. Ona görə də buna yaşıl işıq verilib ki, sən söyüşsə söyəcəksən, cinayət də törədəcəksən. Və mən əsla şübhə etmirəm ki, bu cür layihələri yaradanlar heç şübhəsiz ki, təhlükəsizlik dövlət resurslarından istifadə edirlər, xidmət orqanlarını işə salırlar, xarici xidmət, xarici kəşfiyyat, xəfiyyəni işə salırlar. Yəni, məsələn, ki, qayıdaq mənim səs yazıma, səs yazını mən üzə çıxarsınlar, özləri desinlər ki, necə ələ keçiriblər. Mənə maraqlı olar onların deməyi. Onlar mənim mobil operatorumu qulaq asırlar. Onlar WhatsApp-ımı yarıblar, yoxsa onlar mənim sosial şəbəkədəki profillərimi yarıblar. İstər ha, istənilən ssenaridə bu cinayət tərkibli əməldir. Yəni bu özəl həyata müdaxilədir. Senin Bu sualı hətta çox düzgün ölkə istəyirəm. hüdudlarının xaricdə yaşayan Aha, ola bilər bəlkə də formal olar. Siz Azərbaycanın, yəni bu hadisədən sonra Azərbaycan hansısa hüquq mühafizə orqanına müraciət etmişsinizmi? Və yaxud da ki, siz qeyd etdiyiniz kimi cinayət əməli var burada, cinayət tərkiblidir. Amerika Birləşmiş Ştatlarının hər hansı bir orqanına müraciət etmişsinizmi? Fikriniz varmı? Necə düşünürsünüz? Bunun faydası olar mı? Həm Azərbaycan hüquq mühafizə orqanlarına, həm Amerika Birləşmiş Ştatlarının. Mən Amerika Birləşmiş Ştatlarının hüquq mühafizə orqanlarında bu məsələni qaldırmışam və araşdırma gedir və ona görə də siz mənə biraz əvvəl veriş başlamasından əvvəl mən sizə də dedim ki, yəni mən müəyyən təfərrüatları açıqlamamaq zorundayam, yəni araşdırma nəzərə alaraq. Yəni burada bütün versiyalar nəzərdən keçirilir. Bu çox ciddi bir məsələdir. Bu xarici ölkə ərazisində, hər halda ABŞ Azərbaycan deyildir, burada qanunlar işləyir və siz başqa bir ölkənin ərazisinə girib, orada yaşayan bir şəxsi, orada yaşayan bir jurnalistin özəl həyatına girib bilməzsiniz, siz onu qulaq asa bilməzsiniz. Bunlar əlbəttə ki, cinayət tərkibli əməllərdir və bu qanunla cəzalandırılır. Ona görə mən bu məsələni qaldırmışam və çox ciddi reaksiya da almışam və araşdırma da aparılır. Və mən düşünürəm ki, bu araşdırmanın İlham Əliyev üçün baş ağrısı olacaqdır, olmaması mümkün deyildir. Yəni o sadəcə olaraq onlar sərhədlərini aşır. Onlar elə bilirlər ki, Azərbaycanda Azərbaycan vətəndaşlarının yerli mobil operatorlarla səsini dinləyə bilirlər. Onlar səs yazılarını ala bilirlər. Siz özünüz gördünüz 19 yanvar mitinqindən sonra. Onlarla adama zənglər gəlirdi. Onların özəl məlumatı onlardan oğurlanmışdı. Polis onlara zəng edirdi bu özəl informasiyalar nəticəsində. Amma nə baş verdi? Heç nə baş vermədi. Mobil operatorlar hansısa bir nominal bir bəyanat verdilər. Amma nə cəzalandırılan oldu, nə işdən çıxarılan oldu. Və görünür İlham Əliyev hökuməti düşünür ki, o Bakıda Azərbaycanı keçirdiyi bu təcrübəni başqa ölkələr ərazisində də edə bilər. O unudur ki, beynəlxalq hüquq vardır. Azərbaycanda məqbul olan bu qanun pozuntuları başqa ölkədə işləməyə bilər. Və ona görə də mən əsla şübhə etmirəm ki, buna görə bəli, Əliyev hökumətinin başı çox ağrıyacaq, o buna görə cavab verməli olacaq. Və ələxsus da bilirsiniz, biz çox vacib bir zamanda bu baş verir. Siz gördünüz ki, Səudiyyə Ərəbistanının jurnalisti Kaşıqçının öldürülməsində də eyni texnologiyalardan istifadə olunmuşdu. Onun qətlindən sonra üzə çıxan təfərrüatlarda məlum oldu ki, onun telefonun əvvəlcədən izlənilirdi, onun sosial şəbəkələrdəki profilləri izlənilirdi, dinlənilirdi, çırpışdırılırdı, oğurlanırdı və ona görə də biz böyük bir beynəlxalq qalmaqalın yaşanmasını görməkdəyik. Ona görə də bugün bəli, Əliyev hökuməti cavab verməlidir ki, o mənim telefonuma necə giriş əldə edib, hansı texnologiyalardan istifadə edib, bu texnologiyaları onlara satanlar kimlərdir, onlar bilirlərmi ki, onlar ABŞ ərazisində belə bir xəfiyyə işləri, cinayət törətməklə məşğuldurlar. Bu çox ciddi məsələdir və mənə daxil olan məlumat görə artıq həmin o televiziya, o videonu efirdən yığışdırmaqdadır sosial şəbəkələrdə. Doğrudur, mən bunu özüm yoxlamamışam. Amma bu özü də bir qorxunun göstəricisidir ki, artıq qorxurlar, artıq bütün günahları Çingizin üstünə atmağa çalışırlar ki, Çingiz Sultan özü öz xoşu ilə gedib həmin o mənim səsimi lenti alıb kiməsə verib. Əlbəttə ki, bunlar sadəlövhlükdür, bunlar biz başa düşürük ki, öz yaxasını cinayətdən kənara çəkmək cəhdidir, amma bu baş tutmayacaq. Yəni, baş verən cinayətə görə mən cavab verilməsini istəyirəm. Mən cavab gözləyirəm ki, mənim mobilimi dinləyən kimdir, kimdir buna qulaq asan, kimdir mənim şəxsi profillərimi oğurlayan, kimdir mənim səsimi
yazan və bu televiziyaya ötürən əsas məsələ budur və bu suala mən cavab tələb edirəm. Biraz öncə siz real televiziyasının yaranmasından danışdınız, bu barədə söhbət getdi, sadəcə fürsət əldə edib deyə bilmədim mən. Həmin ərəfədə real televiziyası hələ yaranmamışdan öncə, bir az öncə idi, artıq söhbətləri gedirdi. Mənə məlumat daxil oldu ki, Mir Şahin özünə bir kiçik kollektiv hazırlayıb, hələ indiki kollektivi tam bərpa etməmişdi, yəni yaratmamışdı. Və bir layihə hazırlayıb, layihədə iki hissədən də ibarətdir əsas. Bir, alternativ mediyaya qarşı, yəni xaricdə fəaliyyət göstərən azad mediyaya qarşı və xüsusən blogerlərin fəaliyyətinə qarşı bir mövqe sərgiləyəcəkdir. Və ikinci hissəsi isə layihənin ondan ibarət idi ki, dövlət idarələrinin işini Azərbaycan ictimaiyyətinin gözündə qaldırmaq. İndi biz də onun fəaliyyətini, daha doğrusu real televiziyasının fəaliyyətini indi müşahidə edirik, görürük. İki cəbhədə, yəni iki istiqamətə bölünüb də əsas işləri. Bir, azad mediyaya, blogerlərə qarşı fəaliyyət, Azərbaycan müxalifətinə qarşı nifrətlə çıxışlar və ikincisi də dövlət idarələrinin fəaliyyətini yaxşı formada Azərbaycan cəmiyyətinə göstərməkdir. Və bu layihəni hazırlayıb, Əli Həsənova təqdim edibdir. Əli Həsənov da onu İlham Əliyevə şəxsən özü təqdim edib, yəni də belə bir televiziyanın açılması barədə. Və heç təsadüfdən deyil ki, 16 ildən sonra İlham Əliyev tək real televiziyasının rəhbəri Mir Şahinin özünə müsahibə verir. Şəxsən Azərbaycanda başqa jurnalist indiyinə kimi sən demə olmayıbdır. Sevinç xanım, mən elə bu izləyicilərə ünvanladığım ekranda görünən sualı, azad mediyaya qarşı İlham Əliyev niyə bu qədər dözümsüzdür? Sizin fikirləriniz də maraqlıdır. Bilirsinizmi, əslində bu insan təbiətinə xas keyfiyyətdir. Heç kəs tənqidi sevmir və imkanı olsa təriflənər. Amma demokratiyada siz bundan hesablaşmalısınız. Siz hesablaşmalısınız ki, siz əgər bir post tutursunuzsa, vəzifə tutursunuzsa, ictimaiyyətə xidmət etmək vəzifəsini öz üzərinizə götürürsünüzsə, siz tənqidlə hesablaşmalısınız, siz hesabatlı olmalısınız. Əslində biz Əliyevlər hökumətini elə Heydər Əliyevlə də müqayisə etsək, görərik ki, Azərbaycanda söz azadlığına dözümsüzlük ilbə-il necə pisləşib və bu çox ciddi göstəricidir. Hətta biz İlham Əliyevin özünün hakimiyyət illərlə də müqayisə etsək, biz xatırlayırıq ki, 2003-cü ildə, 2004-cü ildə o bugün az qala Qaraxı siyahıya saldığı, şərlətdiyi, həbsxanalara saldığı, sakinlərinə həbsxanalar saldığı Nardaranı özü öz ayağı ilə gedirdi, adamlardan görüşürdü, əl sıxırdı, onların hal-əhvalını tuturdu. Yəni, bu normal idi. Əgər siz heç olmazsa ilk illərində belə bir istək var idi ki, mən hesablaşmalıyam, bu mənim vətəndaşlarımdır. Amma baxız, artıq təkcə mən Sovet keçmiş SSR ölkələri arasında bir siyahıya rast gəldim ki, hakimiyyətdə ən çox qalan ölkələr hansılardır. Orada biz səhv edirəmiz ikinci ya üçüncü yerdəyik, daha doğrusu üçüncü yerdəyik rəsmən, çünki hesab olunur ki, Heydər Əliyev başqa hakimiyyət idi, İlham Əliyev başqa hakimiyyət. Əslində biz bilirik ki, bu eyni hakimiyyətdir, eyni qüvvədir, eyni simalardır, eyni qocalardır. Amma hətta bu nominal olaraq fərqli hakimiyyət belə biz üçüncü yerdəyik, yəni Belarusdan sonra, Rusiyadan sonra. Amma baxın, əslində biz bilirik ki, biz bütün keçmiş Sovet Respublikaları arasında həqiqi liderik. Sözün əsl mənasında, yəni bu pis baxımdan liderik, hakimiyyətin dəyişmədiyi, eyni qüvvənin qaldığı bir ölkəyik. Bütün keçmiş Sovet Respublikaları arasında. Və ona görə də bilirsinizmi, bu prosesin məhz pisləşməyə doğru getməsi yalnız təbiidir. Biz təəccüblənərdik, əgər birdən-birə bir hakimiyyət, qoyaq bir kənara o necə hakimiyyətə gəlmişdir, birdən birə 15 il sonra, 25 il sonra yaxşılaşmağı öz üzərinə öhdəlik götürsün. Ona görə biz İlham Əliyev hökumətində jurnalistlərə qarşı bu baskılar da illər keçdikcə daha da kəskinləşir. Hər dəfə yeni texnologiyalar işə düşür, hər dəfə yeni təcrübələr sınanır. Mən əsas şübhə etmirəm ki, bugün artıq ABŞ ərazisində, baxın, bundan əvvəl biz Gürcüstan ərazisində gördük ki, o jurnalistin başına torba keçirdi və uğurladı onu.
İlk əvvəl buna heç bir reaksiya yox idi. Yaxşı ki, reaksiya vardır bugün özündə, amma daha ciddi reaksiya olmalıdır. Sən başqa ölkənin ərazisindən belə öz jurnalistini oğurlaya bilirsən. Və baxın, bugün artıq İlham Əliyev daha da ruhlanı İlhama gəlibdi, Əfqan Muxtarlıya görə cəza çəkməməsindən. O artıq düşünür ki, o Amerika Birləşmiş Ştatları ərazisinə də girə bilər. Bugün Sevinc Osmanlının, sabah Tural Sadıqlının sosial şəbəkəsini qura bilir, telefonuna qulaq asa bilir, hansısa terror aktlarında iştirak edə bilər. Yəni, bütün bunlar nəyə görə dözülməz olur? Ona görə ki, cəzasızlıq mühitinə görə və cəzasızlıq yeni cinayətlər yaradır və bu cinayətlər əvvəlkindən daha mürəkkəb, daha çətin və daha ağır olur bütün cəmiyyət üçün. Ona görə də bugün mənim başıma gələnlər, yəni bu, sən öz həmkarınla söhbət edirsən və birdən-birə İlham Əliyevin televiziyada sənin danışığını göstərir, bu hamı üçün bir siqnaldır. Bu, bütün Azərbaycan vətəndaşları üçün siqnaldır. Yəni, oğurlanan təkcə mənim səsim, təkcə mənim imzam deyil, həmin o Photoshopda Rauf Arifoğlu'nun yaratmış olduğu göğü, mənim ev almağıma dair müqavilələr yaradırlar. Əlbəttə ki, onların əlində həqiqətən də hansısa bir dəlil, sübut olsaydı, onlar əsl onu Photoshopda özləri öz əllərlə yığmaq məcburiyyətinə qalmazdılar. Əgər onlar doğrudan da mənim telefon danışıqlarımda hansısa bir kompromat ələ keçirsədilər, bugün bu cılız bir söhbəti yayımlayıb öz kartlarını açmazlar və biz bilmərdik ki, həqiqətən də onlar Azərbaycan hüdudlarından kənarda da xəfiyyə, kəşfiyyat orqanları iş aparmaqdadır, özün vətəndaşlarımıza təqib etməkdədir. Yəni, bir tərəfdən əslində bu yaxşıdır ki, bunlar baş verir, yəni özləri öz kartlarını açırlar. Bugün mən Amerika Birləşmiş Ştatlarında hüquq mühafizə orqanlarını bu məsələni qaldıranda artıq mənim əlimdə bir sübut dəlil vardır ki, baxın, sizin ərazinizdə, sizin ölkənizdə yaşayan bir jurnalistin bu cür özəl həyatına müdaxilə olur. O dinlənilir, ona qarşı casusluq aparılmaqdadır Əliyev rejimi tərəfindən. Yəni, bütün bunların baş verməsi, əlbəttə onlar öz kartlarını, əlbəttə bu onlar tərəfindən yol verilən bir səhvlərdir. Bu, dediyim kimi, hansısa ola bilsin rəqabətin nəticəsidir ki, vaxt keçir, siz heç bir kompromat çıxara bilmirsiniz, bu adamların auditoriyası böyüyür. Mənim bugünlərdə Osman Qızı televiziyası 100 mini aşdı. Sizdə də 100 mindən artıqdır, Məhəmməd Mirzəlidir, digərlərində. Biz onlar daha da böyüyürlər və əlbəttə ki, bu onları qıcıqlandırır. Və əgər onların imkanı olsaydı, onlar bizimlə kontentlə mübarizə aparardılar. Və necə ki, əvvəl aparmağa can atırdılar. Amma görürsünüz ki, bu səylər sadəcə olaraq müvəffəqiyyət olmur. Real televiziyasını yaradırsan, 5 mərtəbəli ona bina verirsən, ofis verirsən, studiya verirsən, avadanlıq verirsən ki, bizdə bunların heç birisi yoxdur. Əməkdaşlar verirsən, əmək haqqı verirsən, nəticə nə olur? Nəticə sıfırdır. Bir nəfər o gün bir status yazmışdı ki, deyir, mən baxıram həmin o real televiziyasının nazirlə olan müsahibəyə baxış, 1900 baxışdır aylar keçəndən sonra. Osman qızı kiminləsə müsahibə edir, 40 min baxışdır. Yəni, bütün bunları onlar bizdən də yaxşı başa düşürlər. Onlar bizim əlimizdə olan bu gücü başa düşürlər. Onlar başa düşürlər ki, həqiqətən də mətbuat dördüncü hakimiyyət ola bilir və sizi məcbur edə bilir ki, siz onunla hesablaşasınız. Və onlar bizimlə mətbuat müstəvisində mübarizə apara bilmədikləri üçün bizim qarşımıza bizim kimi peşəkar, müstəqil, azad mətbuat orqanı yarada bilmədikləri üçün əslində yarada bilərdilər. Azərbaycanda var jurnalistlər, amma onların istədikləri kimi onlar çalışmalıdırlar. Və ona görə də onlar bu üçün çirkin əməllərə əl atmaq məcburiyyətlilərdir. Mən yenə demək istəyirəm ki, bu məyusluqdan irəli gəlir, bu çarəsizlikdən, bu uduzmaqdan, bu fiaskadan irəli gəlir. Və onlar başa düşürlər ki, onların azad söz kanalını çirkaba bulaşdırmaqdan başqa bir çıxış yolu, mübarizə yolları yoxdur. Onlar başa düşürlər ki, onlar Sevinc Osman qızının mobilinə girib onun öz həmkarı ilə söhbətini ictimailəşdirməkdən başqa çıxış yolları yoxdur. Və vaxt gedir və ola bilsin ki, hakimiyyət diktatı tələb edir ki, nəyə görə heç nə etməmişsiniz və onlar ona görə də bu cür cılız, gülünc həqiqətən də əməllərə əl atmaqdadırlar. Və nə yaxşı ki, əl atırlar və bizə sübut dəlil verirlər ki, Azərbaycan vətəndaşları yalnız Azərbaycanı təqib olunmur. Onun hüdudlarından kənarda da təqib olunur, fusku edilir, izlənilir, dinlənilir və repressiya obyekti olurlar. Keçən həftənin bu günü prezident aparatının qarşısında banklar tərəfindən, xüsusilə banklardan tərəfindən aldadılmış və pulları mənimsənilən vətəndaşlar etiraz aksiyası keçirirdi. Biz Azad Söz hər dəfəsində çalışırıq ki, xüsusən prezident aparatının qarşısında kompakt şəkildə öz haqlarını tələb edən şikayətçilərin problemlərini işıqlandıraq canlı efirdə.
Azad Sözün Facebook səhifəsində canlı edirik, YouTube-da da yerləşdirilir. Və həmin ərəfədə sən demə Sabar rayon polis idarəsinin və Sabar rayon dövlət təhlükəsizlik xidmətinin əməkdaşları və həmçinin də bəllidir ki, xüsusi bir hacker əlavə ediblər işə. Jurnalist Sevinç Sadıqovanı 10 nəfər polisin həndəvərinə salırlar, sözün gerçək mənasında sürüyürlər. Sevinç xanımı sürüyürlər və telefonu əlindən alırlar. Və telefonu da əlindən arxadan yaxınlaşaraq alırlar, çəkdiyi zaman arxadan sözün də xəbəri olmur, orada şikayətçiləri çəkir. Əlindən alırlar və sürüyürlər. Bir 10-15 dəqiqə müddətində bunu polislər öz aralarında saxlayırlar və telefon da başqa bir nəfərdə gedir harasa. Bir 15 dəqiqədən sonra qayıdır və verilir telefonuna və jurnalistin öz barmağını təzyiq, yəni işgəncəyə, doğrudan işgəncədir, işgəncəyə məruz qalmasını şəkillərindən, fotoşəkillə sosial şəbəkələrdə paylaşır, sonra öz də danışır. Mən düşünmədim ki, burada doğrudan da nəsə var. Amma üzərindən 2 gün keçir, yenə prezident aparatının qarşısında qaxdan gələn bir şikayətçi ailə etiraz üçün gəlir və prezident aparatına daxil olmaq istəyir. Orada yenə biz canlı yayım etdiyimiz zaman yəni bilənlər bilir ki, Facebookda canlı yayımı hər hansı bir admin verirsən kiməsə, yəni Sevinç xanıma admin verilmişdi Azad Sözün rəhbərliyi tərəfindən və o da 10 dəqiqənin içərisində Sevinç xanımın profilinə girib və canlı yayım 10 dəqiqə çəkdi. Girib və 50 min Azad Söz səhifəsindən izləyicini siliblər və bir də 2016, 2017, 2018-ci ilin, 2019-cu ilin mart ayının 15-16-sına kimi olan videoların hamısını siliblər, hansı ki milyonluq baxışlar var. İndi yəqin izləyicilər izləyir, deyir ki, Azad Söz səhifəsinin Facebookda canlı yayımında, yəni indi məsələn 130 nəfər baxır. Niyə bu qədər az baxır? Əvvəllər daha çox olurdu. 50 min ən aktiv izləyici silinib, ən aktiv izləyici. Və yəni qeyd etmək istədiyim odur ki, onu bərpa etməyə çalışacağıq biz. İlham Əliyev hökuməti dözümsüzdür azad mediyaya qarşı, xüsusilə ona qarşı etiraz aksiyalarını işıqlandıran media qurumlarına və həmçinin də onun siyasətini tənqid edən, ona alternativ olan siyasətçiləri öz efirinə çıxardan, onlara meydan verən media qurumlarına çox dözümsüzdür. Bu da səbəbi də əlbəttə ki, bəllidir ki, hakimiyyəti itirmə qorxusu var. Diktatorların, avtoritar rejimlərin bu özəl xüsusiyyətidir. Sevinç xanım, əlavə etmək istədiyiniz mövzu, sözlər varsa buyurun. Bizim təxminən yarım saatlıq efirimiz oldu. Çox maraqlı fikirlər səsləndirdiniz və faktlar ortaya qoydunuz. Buyurun. Gülsün, mən təşəkkür edirəm sizə ki, siz Sevinç xanımın başına gələni paylaşdınız. Ona görə ki, bu növbəti bir həmin o hücumdur. Baxız, biz dəstxat əslində eynidir. Mən şübhə etmirəm ki, mən Azərbaycanda olsaydım, məndə də yəqin ki, bu baş verəcəkdi və mənim də oğurlanacaqdı, silinəcəkdi, hücum, hacker hücumu baş verəcəkdi. Amma hətta eyni adamlar bunu Azərbaycan hüdudlarının kənarda da etməyə can atırlar. Buna da səy göstərirlər və bu yenə də həmin o eyni dəstxatlə, eyni qəsd etməklə, oğurlamaqla, adamların səs vermək hüququ necə oğurlayırlarsa, adamların çatacaq pul necə oğurlanırsa, eyni minvalla baxın, bizim mənim imzam oğurlanır, sizin Facebook səhifənizdən 50 min izləyici oğurlanır, mənim həmkarımla etdiyim söhbət oğurlanır, mənim öz mobilim üzərimdə olan özəl hüququm oğurlanır. Bütün bunlar bizim eyni bir hökumətin bir portretini yaratmış olur ki, Azərbaycanda İlham Əliyev hökuməti nə ilə yadda qalır, hansı işlərlə məşğuldur və bu həqiqətən də acınacaqdır ona görə ki, biz bu günlər bu hökumətin Avropa Birliyi ilə sazişi nəzərdən keçirilir. Dünən çox maraqlı dinləmələr oldu, bugün oldu və bilmirəm bugün mü olacaqmı səs vermə və Azərbaycanın siyasi məhbuslarda mən ora baxıram və mən həqiqətən gülmək tutur ki, güya Asim Molazadə Azərbaycan müxalifətinə orada iştirak təmsil eləyir. Yəni Asim Molazadə hara, müxalifət hara,
Kim nə bilirsiniz siz orada əyləşənlər, nə bilirsiniz siz Azərbaycan auditor, nə düşünürsünüz siz bizim haqqımızda? Yəni bilirsiniz hər şeydə hamıya bir nömrə gəlmək, bir badalaq gəlmək, bir yalan satma, bir kiminsə fikrini oğurlama və ümumən də özündən razı olmaq və demək ki, bizim kimi də biz demokratik, biz bizim kimi demokratik ölkə yoxdur və siz düşmənsiniz, siz xalqa, vətənə xainsiniz. Mən çox şadam ki, adamlar bunu görməkdədirlər və biz onları bunu görmək yalnız kömək edirik. Mən hər halda öz fəaliyyətimi bu cür dəyərləndirirəm. Mənim heç bir siyasi mənsubiyyətim yoxdur, heç bir siyasi gündəliyim yoxdur. Mən düşünürəm ki, sizdə də belədir. Mən hansısa bir qüvvənin Azərbaycana hakimiyyətə gəlməsi, digərini devirməsi yox. Mən sadəcə olaraq Azərbaycan vətəndaşına, öz taleyinə, öz bəxtinə sahib çıxmasına çalışıram ki, demokratiya adamların hakimiyyəti əgər olarsa, bu cür Əliyevlərin bizim səsimizi oğurlaması, bizim rəyimizi oğurlaması sadəcə olaraq mümkün olmayacaqdır. Və biz əlbəttə ki, hər günümüzlə bunun fərqindəyik ki, biz bir oğru hökumətlə təəssüflər olsun ki, yaşamaqdayıq və özümüzü bu oğrudan qorumaq, mühafizə etmək və öz işimizi davam etdirmək məcburiyyətindəyik. Ona görə də mən bugünkü söhbətinizə görə sizə təşəkkür etmək istəyirəm. Bu mənim üçün həm də bir həmrəylik jestidir. Bu sabah sizin də başınıza gələ, bu hər bir Azərbaycan vətəndaşının başına gələ bilər. Ona görə biz əlbir olmalıyıq və bu əməllərə qarşı birgə mübarizə aparmalıyıq. Bunu bizim də hesablaşmalıdırlar. Bizim kanallarımızda adamlar çıxış edə bilirlərsə, öz fikirlərini söyləyə bilirlərsə, əgər diskussiya baş verirsə, əgər biz pluralizm təşkil edə biliriksə, İlham Əliyev, siz bunu etməlisiniz. Biz sizə kömək etmiş oluruq və siz bu güzgüyə baxın və öz əməllərinizi görün və nəticə çıxarın. Budur mənim mən demək bir istədiyim. Sual da vermək istəyirdim, xatırladım bir məsələn. Bu günləri prezident aparatının qarşısında yenə aksiya olubdu, yenə banklar tərəfindən bunları mənimsənən vətəndaşlara etiraz aksiyası keçiriblər. Bu dəfə daha çox, 100-ə yaxın insan olubdu və polislər yenə gəlib ora və madam ki, İlham Əliyev öz baskısından, təzyiqindən və yəni bu çirkin siyasətini əl çəkmir, bizim jurnalistlər də, biz də direniş göstəririk. Bu dəfə də yenə getdik. Sevinç xanım həmən aksiyanı işıqlandırdı, canlı deyil, amma video reportaj hazırladıq oradan, yayımladıq və həmin ərəfədə polislər yenə gəldilər ola və sual verdilər ki, sən yenə buradasan, biz bilirik, sən Azad Söz kanalı üçün işləyirsən, Tural Sadıqlı vətən xainidir, Azad Söz kanalı ermənilərdən maliyyələşir, pul alır, onlar vətəni satanlardırlar. Bu da iştirakçıların, yəni etirazçıların həndəvərində baş verir bu söhbət. Əslində, Sevinç xanımı oradan dartmaq istəyirdilər, yəni təzyiq göstərmək istəyirdilər, amma bacarmadılar, çünki 50-dən çox orada etirazçı Sevinç xanıma artıqa çıxdı və polislərə cavab olaraq bildirdi ki, bunlar ermənilərə işləyirlərsə, lap siz deyən kimidir, ermənilər yayımlayır bu kanal, bu bizim söhbətlərimizi. Gör məsələ nə yerdədir ki, bizim sözümüz, söhbətimiz, bizim çağırışımız, problemimiz ermənilərə kimi gedib çıxa bilir, amma İlham Əliyev budur burada 50 metrliyində bizim çağırışımızı, qışqırımızı eşitmir. Sevinç xanım, sualı nəyə gətirmək istəyirəm, yəni söhbətini nəyə gətirib sual vermək istəyirəm. Bu ermənilərdən maliyyələşmə söhbəti niyə çıxardırlar, necə çıxardırlar, doğrudan da çox böyük bir maliyyə ehtiyac varmı? Bax, indi sizin kanalınızı fəaliyyət göstərməyiniz üçün. Bilirsiniz, mənim kanalımın fəaliyyət göstərməsi üçün 3 şey lazımdır. Kompüter lazımdır. İnternet lazımdır və cəsarət lazımdır. Yəni əgər sizdə bunların üçü də varsa, bir kompüter də yox, bir məsəl üçün bir laptopdurmu, yaxud bir smartfondurmu və internetiniz varsa, bu cür kanalı yarada bilirsiniz. Yetər ki, sizin savadınız olsun, deməyə sözünüz olsun, peşəkar olasınız və ən əsas da cürətiniz, cəsarətiniz olsun. Və ona görə də bilirsiniz, məsələnin ironiyası bundan ibarətdir ki, onlar, mən nəyə görə deyirəm ki, bu məyusluğun, fiyaskanın nəticəsidir. Ona görə ki, onlar başa düşürlər ki, İlham Əliyev uzun illər elə hesab edib ki, pulla hər şeyi almaq olar. Mən bunu dəfələrlə onun nazirlərindən də eşitmişəm ki, hətta adını çəkmək istəmirəm ki, hər kəsin deyirlik bir qiyməti var. Elə insan yoxdur həyatda ki, onun qiyməti olmasın. Yəni, bu adamların baxışı bundan ibarətdir ki, biz hər şeyi ala bilərik, hamını ala bilərik. Və sonra bu baş verməndə onlar deyirlər ki, nə baş verir, nəyə görə biz bu adamları ala bilmirik, nəyə görə biz bu pulla bunları yaradırıq, bu televiziyaları yaradırıq, bu saytları, bilirsiniz, mən
Çox gülməli bir rəqəmə rast gəldim ki, nəyə görə bu yaxınlarda İlham Əliyev hansı zəng gəlir? Sizə mi zəng gəlir, ya mənə mi gəlir? Deməli, İlham Əliyev bir neçə qəzeti bağlayanda bu yaxınlarda, deməli, bağlayarkən 2000-dən az abunəçisi olan qəzetləri bağladı. 2000-dən az abunəçisi. Təsəvvür edirsiniz, məsələn, sizdə də 100 mindən artıqdır, məndə də 100 mindən artıqdır və biz böyüyürük. Amma bunlar 2000 abunə, bunlar üçün deməli böyük şeydir. Və əgər sənin 2000 abunən varsa, sən hələ də davam eləyirsən bunlardan pul almaqdır. Özə ki, bir qəzet üçün təsəvvür edin ki, nə qədər bunların redaksiya heyəti vardır, bunun yazarları nə qədərdir, bunun yoxlayanı nə qədərdir, bunun çapa verəni nə qədərdir, bunun direktoru var, kimi var və s. bunun işıq pulu var. Yəni bunlar əlbəttə ki, bir tərəfdən bu pul silmək üçün yaxşıdır belə böyük rəqəmlərin olması. Amma nəticə etibarilə bunlar gözlərini tikiblər ki, 2000 nəfər əgər bu qəzeti oxuyursa, deməli siz bunlara pul verməkdə, başlarına pul tökməkdə davam eləyəcəksiniz. Burada isə bunlar nəyə görürlər? Bunlar görürlər ki, Sevinç Osman qızı oturub tək başına bir kompüterdir, bir mobilidir, bir internetdir və heç kəs buna nə pul vermir, heç yerdən pul almır və bu sadəcə olaraq baxır və on minlərlə adam izləyir, ona görə ki, bu adam doğrunu deyir, düzü deyir, peşəkardır. Bütün bunların nəticəsində bunlar başa düşürlər ki, bu böyük bir fiaskodur. Yəni, bacarsaydılar, sizin kimi, bizim kimi bu saat onlarla kanallar yaratmış olardılar və bəlkə də yaradıblar. Biz onları tanımırıq, ona görə ki, onlar fərqlənməyiblər, özləri özlərini bağlamalı oldular həmin o qəzetlər Onların kimi. sosial bazası yoxdur. Yəni siz nədən danışırsınız? Biz nədən danışırıq? Bizim mövzumuz nə olur ki? Mövzumuz xalqın güzəranı olur, xalqı necə idarə olunur, o olur. Xalqa da maraqlıdır bu, ona görə də xalqın əksəriyyəti də izləyir. Bunlar isə yalan, palan danışırlar. Bu da xalqa maraqlı deyil, əksinə nifrət yaradırlar. Ona görə də baxış isə aşağı düşür. Bu məncə normaldır. Azərbaycan kimi ölkədə hazırda bu rəqabətin olması, tendensiyanın çox böyük fərqdən üzdə olması Bilirsiniz mi Tural Bey, normaldır. mən xatırlatmaq istəyirəm ki, bir neçə il əvvəl Ramiz Mehdiyevin belə bir baş məqaləsi olmuşdu. Deməli, televiziyalar haqqında. Və görək ki, televiziyalar üçün yanğı ilə yazılmış bir məqalə idi və onun çox ciddi surətdə müzakirəsi gedirdi bir aylarla da. Və orada Ramiz Mehdiyev iddia eləyirdi ki, ümumiyyətlə biz başa düşürük ki, şov verilişlər olmalıdır, ona görə ki, onlar reytingi ancaq şov verilişlər gətirir. Amma baxın, doğrudan mı əgər şovlar reyting gətirirsə, nəyə görə adamlar onların şovlarına baxmırlar? Nəyə görə onlar yenə də gəlirlər, sizi də tapırlar, məni də tapırlar? Hansısa bir informasiya aclıq vardır. Adamların içərisində bir istək yanğı vardır ki, onlar bilsinlər ki, ölkəni nə gözləyir, onun gələcəyi hara gedir, bizim cəmaatımızın gələcəyi nədir, nəyə görə vəziyyətimiz bugündədir. Bilirsiniz, mən hər halda biraz televiziya təcrübəm var, mən bilirəm ki, reyting sahəsində dünya təcrübəsində ən reytingli verilişlər, məsəl üçün, cinayət verilişləridir, belə deyək, seks ola bilir, amma ən böyük reytingli verilişlər ictimai-siyasi verilişlərdir. İctimai-siyasi. Amma Ramiz Mehdiyev yalandan deyir ki, ictimai-siyasi verilişlər dünyanın heç yerində reyting qazanmır, biz bunu. Ona görə ictimai-siyasi verilişlər o televiziyaların reyting qazanmır ki, onlar yalan deyirlər. Çünki onların üzərində senzura var. Çünki onlar deyirlər ki, siz nə deməlisiniz və nə deməlisiniz, kimləri efirə çıxarmalısınız, kimləri çıxarmamalısınız. Ona görə də adamlar bu verilişlərə baxmırlar. Amma əslində adamlar Azərbaycan cəmiyyətində cəmiyyətin gələcəyi ilə bağlı sosial, ictimai, siyasi vəziyyətdə çox böyük bir aclıq vardır və bu aclığı iqtidar yaradıb və bu aclığı, bu boşluğu biz doldurmaqla məşğul ol. Ona görə də bizi izləyirlər. Onlar da bunu çox gözəl başa düşürlər. Və ona görə də bugün həmin o yalan maşını ki, onlar milyonlar sərf etməkdədirlər. Həm bizim büdcəmizə baxsanız, o milyonlar büdcəmizdən ayrılır. Həmin o ASTV-lərə, radiolara, həmin o saytlara Hansı ki və digər adlar jurnalistlərə evlər altında verilir, bir neçə bina artıq pullar jurnalistlərə ev verir, verilir. əməkdarlar adlar verilir. Həm də digər adlarla büdcəmizdə. Bilirsiniz, məsəl üçün QHT şurası. Nədir QHT şurası? Trolları yetişdirən bir şuradır mı? Kimsə nəyə görə o QHT şurasına grant alan bizim təşkilatlarımız ömürlük susurlar? Onlar qarşısında hansı şərtlər qoyurlar ki, bizim yaxşı tanıdığımız hüquq müdafiəçisi həmin o QHT şurasından pul analanın sonra ağzına qıfıl qoyub heç vaxt danışmır.
Yəni bütün bunlar hamısı bizim bildiyimiz hələ büdcədən olan, hələ qeyri-büdcədən olan siz o yalan maşınına sərf olan pulları göz qabağına gətirin. Bunlar milyonlardır və sonra siz müqayisə edin ki, bir kompüteri dediyim kimi üç şey lazımdır. Bir kompüter, bir internet, bir cəsarət və onlar sizin bizim kimi bu bloqerlərlə sadəcə olaraq mübarizə apara bilmirlər. Siz çox Yəni maraqlı bütün bunlar bu məqama toxundunuz. məyusluqdan gəlir. Çox maraqlı məqama toxundunuz cəsarət məsələsinə. Yəni nə lazımdır bu qeyd etdiyiniz kompüter, internet və cəsarət. Doğrudan da cəsarət və vicdan çox lazımdır ki, bu fəaliyyəti göstərə biləsən. Hansı ki, Azərbaycan hökuməti, yandaş media qeyd edəndə ki, bunlar ermənilərdən maliyyələşir, bunlar qrant üçün edirlər, bunlar pul üçün, həyatlarını yaxşılaşdırmaq üçün bu fəaliyyəti göstərirlər. Doğrudan xalqı təhqir edirlər. Tək sizi, bizi, 3-5-10 nəfəri deyil, bütün xalqı təhqir edirlər ki, yəni bu xalqın içərisində xalqın sözünü deyə bilən 5 nəfər, 10 nəfər çıxa bilməz. Cəsarətli insan çıxa bilməz. Hamı satqındır, hamı pula işləməlidir. Bu, yəni bu mən xüsusən izləyicilərə bu məqamı izah etmək istəyirəm ki, yəni Azərbaycan hökuməti, yandaş mediası sizi təhqir edir. Bizim adımızı çəkməklə sizi təhqir edir ki, sizin içərinizdən 10 nəfər, 15 nəfər, 50 nəfər çıxa bilməz. Cəsarətli olsun, sizin sözünüzü deyən olsun. Ona görə ki, birisi öz təcrübələrindən çıxış edirlər. Onlar siz elə görürsünüz ki, bu trolları pulsuz saxlamaq mümkün deyildir. Onlar başa düşürlər ki, heç kəs özü öz adı ilə profilsiz yazmaq istəmir. Bu hökumətə dəstək durmaq istəmir. Və ona görə də onlar məcburdurlar. Bu troll fabriki biabırçılıqdır ümumiyyətlə. Mən ümumiyyətlə trolları öz Facebook səhifəmdə silmirəm də. Çünki bu özləri öz hekayələrini danışırlar öz dilləri ilə. Ki görün hökumət nə günə qalıb ki, bunlara möhtac qalıbdır. Nəyə görə sən özün bu prezidentsənsə gedib müsahibə verməyəsən? Çıxmayasan, danışmayasan. Siz Avropada oturursunuz, mən Amerika Birləşmiş Ştatlarında. Baxın, prezident seçilərkən adamlar, siyasətçilər gedirlər, bütün auditoriyalar qarşısına çıxırlar və çıxışlar eləyirlər. Çünki sizin öz auditoriyanız var, mənim öz auditoriyam var. Siz əksinə, əgər siz doğrudan da seçki qutusundan taleyiniz asılıdırsa, siz bu auditoriyaları qazanmalısınız. Amma onlar qazanmalı deyirlər. Ola bilirlər ki, növbəti dəfə seçkidə bizim səsimizi oğurlayacaqlar və ona görə də onların işi gücü bizimlə əməkdaşlıq, əməkdaşlıq deyəndə yəni məsələn mən nəyə nəzər tuturam? Mən əməkdaşlıq pul vermək nəzər tutmuram da realitə kimi. Əməkdaşlıq yəni ki, müsahibə vermək, öz nazirlərinə demək ki, sən get çıxış elə. Nə qədər sən oturacaqsan öz kabinetində milyonlarını yeyəcəksən. Get məcbur ol çıxıb müsahibə ver. Qoy sənə çətin suallar versinlər. Qoy sən cavab tapa bilməyəsən, işləməlisən. Amma İlham Əliyev nə özü bunu edir, nə də öz məmurlarından bunu tələb edir. Ona görə də bayaq dediyim kimi bir statusda yazıldığı kimi həmin o nazirdən müsahibə götürür realitə və aylar keçir üstündən cəmi 1900 baxış. 1900 baxış nədir? Yəni heç kəs baxmır. Amma siz təsəvvür edin, o çıxsaydı sizin qarşınızda. Əgər İlham Əliyev mənim qarşıma çıxsaydı, sizin qarşınıza çıxsaydı, baxın o müsahibəyə nə qədər adam baxardı. O həqiqətən müsahibə olardı. Bəli, çətin suallar olacaqdı. Xoşuna gəlməyən məqamlar olacaqdı. Problemlər qaldırılacaqdı. Bizə yalandan deyə bilməyəcəkdi həmin o danışdığı nağılları. Amma bu fikir mübadiləsi olacaqdı. Bəlkə o bu polemikadan nə qədərsə səs qazanmış olacaqdı. Bəlkə kimlərsə deyəcəklərdi ki, mən qəbul eləmirəm. Bu nə suallardır bu verir? Düz deyir mənim prezidentim. Ətrafında birləşmək lazımdır. Amma bunu etmir. O qorxur. Onun buna ehtiyacı yoxdur. Və buna görə də hansısa ermənidən pul almaq məsələsi ortalığa atılır. Kimdir erməni ilə işləyən? Necə olur ki, Amerika Birləşmiş Ştatlarında İlham Əliyevin yeganə lobbicisi Kevin Kemal Öksüz gedir Ermənistanda yaşayır. Ermənistanda özünə QHT açar. Ermənistanda orada turizm şirkəti açar. Mən çox yaxşı tanıyıram bu şəxsi. Azərbaycan Amerika Birləşmiş Ştatlarında nə tədbiri olurdusa, Xocalıya ədalət kampaniyası. Kevin çıxış eləyirdi orada. Hamı deyirdi Kevin, Kevin, Kemal, Kemal, Kemal. Kim idi bu? Pul yığanları idi, pul verənləri idi. Kimdi o gətirən onu Vaşinqtona? Niyə görə Xocalı haqqında bizim Azərbaycandan bir Xocalı şahidimiz sağ qalan gəlib burada çıxış eləmirdi? Kemal onu təmsil eləyirdi. Kim tapmışdı Kemalı? Kim idi Kemala pulları deyən? Və necə oldu ki, Kemal gedib sən demə Ermənistanda özü üçün biznes açırmır? İndi biz tələb edirik sizdən İlham Əliyev. Necə ki seçib göndərmişsiniz Kemal Öksüzü, bizə cavab verin. Necə olur ki sizin lobiçiniz Ermənistanda biznesi olur. Sığınmaq üçün Ermənistana gedir. Ermənistan onu Interpola təhvil verir.
Bundan sonra siz qalxıb deyirsiniz ki, biz bizik ermənilərə işləyən, erməni məsələsi İlham Əliyevi hakimiyyətdə saxlayan ən vacib kartdır. Münaqişə olmasaydı, müharibə olmasaydı, işğal olmasaydı, İlham Əliyev bu qədər hakimiyyətdə qala bilməyəcəkdi. O, ilk növbədə məhz ermənilərə minnətdardır. Azərbaycanda prezident müddətinin üzərindəki dəfəlik limitin qaldırılmasında nəyi gətirdi əsas? Azərbaycan torpaqları işğal olunubdur. Azərbaycanda seçki ola bilməz. Ona görə də ermənilərlə əgər Azərbaycanda kimsə əməkdaşlıq eləyirsə, onlar Bakıda prezident aparatında oturublar. Səniz xanım, təşəkkür edirəm maraqlı söhbətə görə sizə və izləyicilərə təşəkkür edirəm bizim yayımı izlədikləri üçün. Sağ olun. Mən də sizə təşəkkür edirəm. Çox sağ olun.